BMW 5-ci seriya E60 necə maşındır? BMW E60. Bu maşın yollara biznes sedan kimi görünür, amma sükanda oturan üçün tam bir silahdır. Öz ecazkar və qocalmayan dizaynı, premium materialları, komfortlu salonu onun digər markalara güclü rəqib etmişdir. Bu funksiyalarla Mercedes-Benz E-Class və Audi A6 kimi modellərin heç də geridə qalmır. Ölkəmizdə hələ də aktuallığını qoruyan bu modelin 520, 525 və 530 versiyaları geniş yayılmışdır. N52 və M47 dizel və benzin mühərrikləri çox etibarlı hesab edilir. 5 mühərrikli 507 at gücündə olan BMW E60 M5 yolların əsl əfsanələrindən biridir. Bagajdan su almaq problemləri, bəzi motorlarda yağ yemə, korroziya və bəzi elektronik problemlər maşının mənfi xüsusiyyətlərindəndir. Maşın yağa və benzinə həssasdır. Həmçinin bəzi ehtiyat baha ola bilər. Bizim bu avtomobil rəyimiz 10 üzərindən 9-dur. Bunun üçün videolar üçün kanalımızı TikTok və Instagram profilimizi takip etməyi və videomu bəyənməyi unutmayın. Təşəkkürlər.